Aidiyyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyat layihəsi çərçivəsində növbəti abad həyat sakinlərin istifadəsinə verilib. Yenilənmiş həyat bu dəfə paytaxtın Suraxanı rayonu Yeni Günəşli yaşayış massivində 1814 nəfər sakinin yaşadığı 5 binanı əhatə edir. Həyatda sağlamlıq imkanları məhdud olan insanların rahat hərəkəti üçün şərait yaradılıb. Bütün yaş qrupu üzrə uşaqların və gənclərin idmanla məşğul olma və sağlamlıqları nəzərə alınaraq müxtəlif idman qurğuları, futbol, şahmat və oyun meydançaları quraşdırılıb. Yeni həyətin ərazisində 11 ədəd söhbətgah inşa edilib. Yeni oturacaqlar, tullantılar üçün qutular quraşdırılıb. Ərazidəki mövcud yaşıllıqların bərpası ilə yanaşı, əlavə olaraq 300 ədəd ağac əkilib və 2000 kvadrat metr yaşıllıq zolağı salınıb. Bizim yaxşı yaşayışımız, uşaqlarımızın yaxşı yaşaması üçün, firavan yaşaması üçün, əminəmallıq eləmək üçün belə bir şeylər yaradıblar. Bunlar öz qəsəbəmiz adında, bu ev sakinləri adında minnətdarlığımızı bildirir. Belə şeylər çox gözəldir, çox qəşəngdir, bizi ruhlandırır, uşaqları həvəsləndirir. Belə idealar gələcəkdə daha geniş olsa, daha məqsədə uyğun olar. İstəyirəm öz məhəlləmiz adından. Çox sağ olsun, bizə bu şəraiti yaratdılar. Keçən dəfə gəlib çəkmişdilər. Yaxşı ki, səsimizi eşitdi. Hamımız, yəni uşaqlar üçün də qəşəng stadion düzəltdilər. Əyləncə, uşaqlar, balaca uşaqlarımız çox idi. Onlar üçün əyləncə yeri düzəltdilər. Öz təşəkkürümü bildirirəm. Bizim həyətimiz çox da elə yaxşı gündə deyildi. Burada qəşək təmir elədilər bizim həyətimizi, park saldılar. Gördüyünüz kimi biz də uşaqlarla burada oynayıb əylənirik. Burayı təmir elədilər. Burada əziyyəti keçən hamıya çox təşəkkürlərimi bildirirəm. Təkcə mən bildirmirəm. Buradakı oynayan bütün uşaqlar, əylənən bütün uşaqlar da mənim kimi təşəkkürlərini bildirirlər. Çox sağ olun. Qeyd edək ki, paytaxtın bütün rayonlarında həyata keçirilməsi nəzərdə tutulan Bizim Həyat layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, sakinlər üçün təhlükəsiz və rahat yaşam şəraitinin yaradılmasıdır.